Hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bu gün sizlərə Xırdalan şəhərində Kupçalı 100 kvadrat zövqlə təmir olunmuş bir mənzil çəkib təqdim edirəm. Əsas giriş hissəsi sol tərəfdə baxın belə səliqəli dolab yığılıb. Burada yerləşir belə geniş və böyük qonaq otağı. Evdə çox az müddət yaşayış olunub, çox az. Burada yerləşir uşaq yataq otağı. Yerlər istifollu nəzərinizə çatdırım. Burada isə yerləşir evin əsas yataq otağı. Kupçalıdır, ipotekaya tam yararlı vəziyyətdə. Burada ayaq yolusu yerləşir. Burada yerləşir hamam otağı. Baxın burada belə səliqəli dolab yığılıb, artıq əşyalar yığmaq üçün paltar yuyanı görülən. Yəni cüzi əşya var, düzdür, qalır, hamısı qalır. Burada yerləşir belə geniş və böyük mətbəx hissəsi. Kupçalıdır, ipotekaya tam yararlı vəziyyətdə. Burada isə yerləşir soyuducusu. Baxın burada mətbəxdən balkona çıxmaq üçün yer nəzərdə tutulub. Cam balkona qədər hər biri yığılıb, tam hazırdır. Afın əsas giriş hissəsindədir. Bazar storun üstündə yerləşir. Kupçalıdır. İpotekaya tam yararlı bir mənzildir. Baxın burada da belə əlavə bir dolab yığılıb artıq əşyaları yığmaq üçün 100 kvadratdan ibarətdir. Satış qiyməti 165 min manat.